Gidip bakalım yine Parantez Bankı'nda 10 nömrəli məsələyə. 10 nömrəli məsələ nə deyir? DNA molekulu müəyyən bir hissəsində hidrogen rabitənin sayı 3 qat hidrogen 2 qat hidrogen rabitənin sayı 3 qat hidrogen rabitənin sayı nə qədər çoxdur? 2 qat belə adenin timin arasında da 3 qat sitozinin quanin. Ona görə yazıram ki, adenin bərabərdir 2 quanin və yaxud da timin bərabərdir 2 sitozinin fərqi yoxdur. Hansını istəsəniz yaza bilərsiniz. Hidrogen rabitənin ümumi sayı bizə veribdir 252. Baxıram. Hidrogen rabitə bərabərdir 2 adenin üstə gəlsin 3 quanin. 252 bərabərdir. Adenin yerinə quanin əvəz edirəm. 2-ni vururam. 2 quanin eləyir 4 quanin. Üstə gəlsin 3 quanin. Eləyir 7 quanin bərabərdir 252-yə. Quanin də bərabərdir. 252-ni də bölürəm 7-yə. Eləyir 36. Tapdım quanini. Və sonra məndən soruşur ki, timin nukleiklərinin sayını. Əgər adenin bərabər 2 quanindirsə, mən orada quanini tapmışam. Əvəz eləyəcəm. 2 vursun 36, elə də 72. Adenin əgər 72 isə timin də 72-dir. Cavabında olacaq deyə bəndir. Sonra baxalım 11 nömrəli məsələyə. DNT-nin bir zəncirində sintez zamanı 108 molekul su ayrılarsa, DNT molekul cəmi neçə nukleiklərdən ibarət olacaq? Birincisi, mən bilirəm ki, əgər bir zəncirdə deyirsə, su bərabərdir. N çıxılsın bir düzsünə istifadə edirəm. Və buradan N-i tapıram. N də bərabərdir 108. Suyu mənə çünki 108 verir. 108 üstə gəlsin 1, eləyir 109. Mən tapdığım bir zəncirdəki 109-u və məndən molekulda soruşur. 109-u da vururam 2-yə, eləyəcək 218. Demə oldu cavabım 218. Sonra baxıram 15 nömrəli məsələyə. Deyir, T bərabər 15 saat. 15 saat işıqlı olan bir gün ərzində 3 kvadrat metr. S də bərabər 3 kvadrat metr. Və yarpaq səthində neçə litr oksigen əmələ gələr. Və mən bilirəm ki, M bərabər S vursun T düzsünü istifadə edə bilərəm. Burada M nə qədərdir? S vursun T yazıram. 15-i vurdum 3-ə 45. Demə oldu M 45. Və baxırıq ki, fotosintezin tənliyində 6 mol oksigen və alınır da 1 mol glukoza. Və mən tapdığım budur, 5 qram. Və biz də bilirik, glukozanın nisbi molekul kütləsi 180-dir. Və məndən oksigen litrini soruşduğuna görə üzərinə yazıram x litr. Burada da olacaq nə qədər? 6 vurulsun 22.4. X də bərabərdir. 6 vurulsun 22.4 vurulsun 45. Bölünsün 180 və cavabını eləyəcək 33.6 litr və o da eləyəcək C bəndi. Sonra baxıram 13 nömrəliyə. Deməli, deyəsiz zolaq sintez zamanı A, U, C və A, U, U kod tripleti nəqliyyat yerində amin turşuda daşısaydı, onda amin turşuda kodlaşdırmayan DNT tripletlər və onun komplementar növ sayın cəmi neçə olardı? Biz bilirik ki, kodlaşdırmayan məlumat elementisində UAA, UAG, UGA-dır. Və DNT-də dediyinə görə mən bilirəm ki, A, T, T, A, T, S, A, S, T-dir. Və nəqliyyat elementisində də buna komplementar olaraq olacaq nə? A, U, U, A, U, S, A, S, U. İndi mənə deyir ki, A, U, U və A, U, S kod tripleti amin turşu daşısaydı, amin turşu kodlaşdırmayan DNT tripleti və onların komplementar növ sayı cəmiyyət olardı. Demə, mən fikir verəm, bu ikisi daşıyır. Bu daşıyırsa, bunu komplementar da daşıdır. Ona görə bunlar hamısını çıxdıq. Qaldı bir dənə bu. Və bunun da komplementar bir dənə olduğuna görə, olduğun içində iki dənə. Ona görə cavabım da olacaq B bəndi.